Damla Neşriyatı, 1. Sınıf Mentorik Beyin Gimnastikası Kitabı, sayfa 36, sual 1. Bu sualımız rəqəm şəkil əlaqələri bölməsinə aiddir. Bizə 3 şəkil təqdim olunmuşdur. Şəklin müəyyən hissələrində müvafiq ədədlər verilmişdir. Bir şəklin yuxarısında yerləşən bu 2 ədədə bir uyğunluq kimi baxaraq, onların nəticəsində aşağıdakı ədədi əldə etməliyik. Məsələn, böyük ədədə azalan, kiçik ədədə çıxılan kimi baxsaq, burada müəyyən bir əməl meydana çıxar. 4 çıx 2 bərabərdir 2-yə. Gördüyümüz kimi şəklin aşağısındakı ədədi əldə etdik. Yəni biz şəklin yuxarısındakı ədədlərin fərqi olaraq aşağıdakı ədədi əldə etməliyik. İkinci şəklimizə nəzər salmazdan öncə üçüncü şəklə baxaq. Çünki ikinci şəkildə sual var və biz bu sualı tapmalıyıq. Üçüncü şəklimizdə azalanın yerində 6, çıxılanın yerində 2 verildiyi üçün 6 çıx 2 əməlini yerinə yetirək. Fərqdə 4 alınar və görürük ki, aşağıdakı ədəd 4-dür. Deməli, bizim bu seçdiyimiz üsul doğrudur və biz bunu ikinci şəkildəki ədədlərə tətbiq edib onların fərqini, yəni sualı tapa bilərik. 3 çıx 2, yəni böyük ədəddən kiçik ədədi çıxdıq, bərabərdir 1-ə. Deməli, sual bərabərdir 1-ə. Doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı, 1-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 36, sual 2. Bu sualımız rəqəm şəkil əlaqələri bölməsinə aiddir. Gördüyümüz kimi bizə 3 ədəd dipçək şəkli verilmişdir və bu şəkillərin müəyyən hissələrində ədədlər verilmişdir. Biz şəklimizin yuxarı hissəsindəki ədədlərə bir uyğunluq kimi baxıb, onların nəticəsində aşağıdakı ədədləri əldə etməliyik. Əgər biz şəklin yuxarı hissəsindəki ədədlərə toplananlar kimi baxsaq, 3 üstə gəl 5 əməlini yerinə yetirsək, bunların cəmində 8 ədədini alarıq ki, şəklin aşağısındakı ədəd 8-dir. Bu qaydanı ikinci şəklimizə də tətbiq edək. Toplananlar 1 və 7-dir, 1 üstə gəl 7 bərabərdir 8-ə. Deməli, burada da bərabərlik doğru oldu. Yəni, bizim seçdiyimiz bu üsul doğrudur. Biz bunu üçüncü şəklimizə də tətbiq edək və sualın, yəni bu 2 ədədin cəminin nəyə bərabər olduğunu tapaq. 2 üstə gəl 8 bərabərdir 10. Deməli, sual bərabərdir 10-a. Doğru cavab B bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı, 1-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 36, sual 3. Bu sualımız rəqəm şəkil əlaqələri bölməsinə aiddir. Gördüyümüz kimi bizə 3 ədəd şəkil təqdim olunmuşdur və bu şəkil özü də 3 hissəyə bölünmüşdür. Hər bir hissədə müvafiq ədədlər var. Biz burada, yəni verilənlərə yuxarıdan aşağıya doğru da baxa bilərik, aşağıdan yuxarıya doğru da baxa bilərik. Biz aşağıdan yuxarıya doğru baxaq, ona görə ki, gördüyümüz kimi 3-cü şəklimizdə sual yuxarıdadır. Yəni, biz yuxarıda məhcul şəkildə verilən bir ədədi tapmalıyıq. Ona görə də şəkillərimizə aşağıdan yuxarıya doğru istiqamətdə baxaq və bu bizim üçün daha asan üsul olacaqdır. Məsələn, 1-ci şəklimizdə gördüyümüz kimi aşağıda 8, ortada 1 ədədi var. Yəni, biz bu ədədlərə bir uyğunluq kimi baxsaq, 8 üstə gəl 1 şəklində baxsaq, 8 üstə gəl 1 bərabərdir 9. Yuxarıdakı ədədə alarıq. İndi ikinci şəklimizə baxaq. Yenə də 4 üstə gəl 3 şəklində baxsaq, 4 üstə gəl 3 bərabərdir 7. Yuxarıdakı ədədə əldə etmiş olarıq. Və yaxud da qayda başqa cür də ola bilər. Məsələn, yuxarıdan aşağıya doğru baxsaq, 9 çıx 1 bərabərdir 8, 7 çıx 3 bərabərdir 4. Yəni, bayaq ona görə qeyd etdim ki, aşağıdan yuxarıya doğru baxaq. Məsələn, indi əgər biz yuxarıdan aşağıya doğru baxsaydıq, bu zaman biz məhcul azalanı tapmalıydıq. Amma indi sadəcə olaraq 2 ədədin cəmini tapmalıyıq. Bu daha asandır. Məsələn, 5-in üstünə 2 gələk. 5 üstə gəl 2 bərabərdir 7. Deməli, sual bərabərdir 7-yə. Asanlıqla biz sualın 7-yə bərabər olduğunu tapdıq. Və ya 7 çıx 2 bərabərdir 5-ə. Doğru cavab C bəndi 7. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı, 1-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 36, sual 4. Bu sualımız rəqəm şəkil əlaqələri bölməsinə aiddir.
Gördüyümüz kimi bizə fiqurlar və fiqurların içərisində ədədlər verilmişdir. Biz bölmənin də adından məlum olduğu kimi, yəni rəqəmlərlə şəkillərin əlaqəsini müəyyən etməliyik. Bu çox sadədir. Görürük ki, bizə verilən ilk fiqur dördbucaqlıdır. Yəni fiqurların rənginə baxmırıq. Burada rəng müxtəlifliyi heç bir önəm kəsb etmir. Sadəcə fiqurların bucaq sayına baxırıq. Məsələn, ilk fiqurumuz dördbucaqlıdır və dördbucaqlının içərisindəki ədəd 4-dür. Yəni içərdəki ədəd fiqurun bucaq sayını göstərir. Və ya ikinci fiqurumuz 5-bucaqlıdır. İçərisində 5 ədədi var. Yəni fiqurumuzun bucaq sayı içərisində göstərilir. Üçüncü fiqurumuz isə daha mürəkkəbdir. Ona görə ki, burada iki fiqur təsvir olunub. Birinci fiqurumuz 5-bucaqlıdır. 5-bucaqlının içərisində verilən fiqur 3-bucaqlıdır. Deməli, biz fiqurların bucaq sayını toplamalıyıq. Yəni, 5-in üzərinə 3 gəlməliyik. Bərabərdir 8. Sual 8-ə bərabərdir. Yəni, burada iki fiqur olduğu üçün biz bir fiqurun bucaq sayını yaza bilməliyik. Hər ikisinin bucaq sayını topladıq və 8-ə bərabər oldu. Deməli, sualın yerində 8-i yazmalıyıq. Doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı, 1-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 36, sual 5. Bu sualımız rəqəm-şəkil əlaqələri bölməsinə aiddir. Bizə şəkillər təqdim olunmuşdur. Şəkillərin müəyyən hissələrində müvafiq ədədlər verilmişdir. Biz gördüyümüz kimi, yəni istiqamət üzrə ədədlərə baxmalıyıq. Bu nə deməkdir? Məsələn, görürük ki, bizə verilən şəkillər dairə formasındadır. Dairənin bucağı olmur. Yəni, biz bucağa görə baxa bilmərik. Amma baxdıqda görürük ki, dairənin sol və sağ hissələrində ədədlər verilmişdir. Bir dairənin yuxarı hissəsində. Deməli, biz dairənin nisbətən aşağı hissəsində verilmiş ədədlərə bir uyğunluq kimi baxıb, onların nəticəsində yuxarıdakı ədədi əldə etməliyik. Biz verilən ədədlərə toplananlar kimi baxsaq, 5 + 2 bərabərdir 7. Yuxarıdakı ədədi alarıq. Görək bizim bu qaydamız, seçdiyimiz üsul doğrudurmu? Biz bunun doğruluğunu yoxlamaq üçün bunu digər ədədlərə də tətbiq edək. Məsələn, ikinci fiqurumuzda 3 və 3 ədədi kənarlardadır. 3 + 3 şəklində baxsaq 6 alarıq. Deməli, bu üsul doğrudur. Yəni, ikinci şəkildə də bu doğruluq təsdiqləndi. Nəhayət, bu qaydamızı 3-cü sətrə tətbiq edək, sualı tapaq. 1 + 3 bərabərdir 4. Deməli, sual bərabərdir 4-də. Çünki yuxarıdakı ədədlər aşağıdakı 2 ədədin cəmidir. Deməli, sual bərabərdir 4, doğru cavab B bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı, 1-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 36, sual 6. Bu sualımız rəqəm-şəkil əlaqələri bölməsinə aiddir. Gördüyümüz kimi bizə iç-içə verilmiş fiqurlar verilmişdir və bu fiqurlar bir-biri ilə əlaqəlidir. Biz bu fiqurlara müəyyən əməllər kimi baxıb, onların nəticəsində oxdan sağdakı ədədləri əldə etməliyik. Yəni, təsvir edək ki, bu oxlar bərabərliyin göstəricisidir. İndi isə fiqurlarımıza baxaq. Burada 4 bucaqlı və 4 bucaqlının içərisində 3 bucaqlı verilmişdir. Fiqurların bucaq sayını qeyd edək. Daha sonra qeyd etdiyimiz bucaq sayılarını, yəni ədədləri toplayaq. 4 + 3 bərabərdir 7. Bərabərlik doğru oldu. İkinci hissədə 5 bucaqlı və 5 bucaqlının içərisində 4 bucaqlı verilmişdir. Yəni bucaq sayını toplayırıq. 5 + 4 = 9. Bərabərlikdən sonraki ədəd 9-dur. Deməli, bizim seçdiyimiz bu üsul doğrudur və biz bunu 3-cü şəkilimizə tətbiq edib sualı tapa bilərik. 3-cü təsvirimizdə 6 bucaqlı və 6 bucaqlının içərisində 3 bucaqlı verilmişdir. 6 + 3 bucaq sayını toplayırıq. 6 + 3 bərabərdir 9. Deməli, sual bərabərdir 9-a. Doğru cavab B bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı, 1-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 37, sual 7. Bu sualımız rəqəm-şəkil əlaqələri bölməsinə aiddir. Gördüyümüz kimi bizə şəkillər verilmişdir və bu şəkillərin müəyyən hissələrində müvafiq ədədlər göstərilmişdir. Birinci şəklimizə baxsaq, görərik ki, burada əslində iki şəkil təsvir olunub, amma bu iki şəkil bir şəkli ifadə edir. Yəni, bir cüt ayaqqabı təsviri verilmişdir. Bir ayaqqabının aşağısında 1, digərinin aşağısında 7 ədədi verilmişdir. Biz aşağıdakı ədədlərə bir uyğunluq kimi baxsaq,
Bu zaman onların nəticəsində yuxarıdakı ədəd əldə etməliyik. Aşağıda verilən iki ədədə toplananlar kimi baxsaq, 1 üstə gəl 7 bərabərdir 8. Yuxarıdakı ədədə alarıq. Yenə də bu qaydanı ikinci şəklimizə tətbiq edək. 2 üstə gəl 3 bərabərdir 5. Burada da doğru ədədə əldə etdik. Deməli, bizim seçdiyimiz üsul doğrudur. İndi üçüncü şəklimizə baxsaq, buradakı toplananlarımız 3 və 4-dür. Onları toplayaq. 3 üstə gəl 4 bərabərdir 7. Deməli, sual bərabərdir 7-yə. Buradakı ədəd aşağıdakı ədədlərin cəmini bildirir. Sual bərabərdir 7. Doğru cavab C-bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla nəşriyyatı, 1-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 37, sual 8. Bu sualımız rəqəm şəkil əlaqələri bölməsinə aiddir. Bizə müəyyən xanalar verilmişdir və biz bu xanalardakı ədədlərin əlaqəsini müəyyən etməliyik. Əgər aşağıdakı ədədlərə gördüyümüz kimi bu xanalar elə təsvir olunmuşdur ki, iki xana aşağıda, bir xana yuxarıdadır. Aşağıdakı ədədlərə bir uyğunluq kimi baxıb, onların nəticəsində yuxarıdakı ədədə əldə etməliyik. Biz böyük ədədə azalan, kiçik ədədə çıxılan kimi baxsaq, yəni 7 çıx 2 əməlini yerinə yetirsək, onların fərqi 5 ədədə olar və görürük ki, yuxarıdakı ədəd 5-dir. İndi bu qaydanın doğruluğunu yoxlamaq üçün bunu 2-ci və 3-cü təsvirədə tətbiq edək. 8 çıx 4 əməlini yerinə yetirək, 8 çıx 4 bərabərdir 4-ə, gördüyümüz kimi yuxarıdakı ədəd 4-dür. Bu qayda doğrudur və biz bunu sonuncu təsvirimizdəki ədədlərə tətbiq edə bilərik. 6 çıx 4 bərabərdir 2, yəni böyük ədəddən kiçik ədədə çıxdıq, fərq 2-yə bərabər oldu. Deməli, doğru cavab C-bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla nəşriyyatı, 1-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 37, sual 9. Bu sualımız rəqəm şəkil əlaqələri bölməsinə aiddir. Gördüyümüz kimi bizə 3 ədəd ev təsviri verilmişdir və bu evin içərisində bir növ desək pəncərələr təsvir olunmuşdur və hər bir pəncərədə müəyyən ədəd verilmişdir. Bu ədədlərə biz bir uyğunluq kimi baxmalıyıq. Görürük ki, bu evin bacasında da müəyyən ədədlər təsvir olunmuşdur. Yəni, bu o deməkdir ki, biz evin daxilindəki ədədlərə bir uyğunluq kimi baxıb, evdən kənardakı ədəd əldə etməliyik. Məsələn, biz evin içərisindəki ədədlərə toplananlar kimi baxsaq, görək ki, burada 4 toplanan vardır. İndi isə toplananları toplayaq. Məsələn, 3 üstə gəl 2, üstə gəl 2, üstə gəl 1 bərabərdir. İndi isə sırayla toplama əməlini yerinə yetirək. 3 üstə gəl 2 bərabərdir 5. Qeyd edək. 5 üstə gəl 2 üstə gəl 1 bərabərdir. 5 üstə gəl 2 7. 7 üstə gəl 1 bərabərdir 8. Gördüyümüz kimi evin xaricində yuxarısında olan ədədə əldə etdik. Deməli, evin daxilindəki ədədlər toplananları ifadə edir. Evin yuxarısındakı ədəd isə cəmdir. İndi ikinci təsvirimizdəki ədədləri toplayaq. 1 üstə gəl 3, üstə gəl 1, üstə gəl 4 bərabərdir. 1 üstə gəl 3, 4. 4 üstə gəl 1, üstə gəl 4 bərabərdir. 4 üstə gəl 1, 5. 5 üstə gəl 4 bərabərdir 9. Gördüyümüz kimi burada da evin xaricindəki ədədə əldə etdik. Və indi bu qaydanı biz 3-cü təsvirimizə tətbiq edib, sualın nəyə bərabər olduğunu tapaq. Yenə də ədədlərimizin cəmini tapırıq. 2 üstə gəl 3, üstə gəl 4, üstə gəl 0 bərabərdir. 2 üstə gəl 3, 5, 5 üstə gəl 4, üstə gəl 0 bərabərdir. 5 üstə gəl 4, 9, 9 üstə gəl 0 bərabərdir. Biz bilirik ki, hansı ədədi 0-la toplasaq, elə həmin ədədin özünə əldə edərik. 9 üstə gəl 0 bərabərdir 9-a. Deməli, sual bərabərdir 9, doğru cavab B-bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla nəşriyyatı, 1-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 37, sual 10. Bu sualımız rəqəm şəkil əlaqələri bölməsinə aiddir. Bizə 3 ədəd işıqfor şəkli verilmişdir və işıqforun hər bir rənginin üzərində müəyyən ədədlər verilmişdir. Biz bilirik ki, işıqfor müəyyən rənglərdən ibarət olur və gördüyümüz kimi burada da həmin rənglər təsvir olunmuşdur.
Biz bu rənglərdəki ədədlərə uyğun olaraq buradakı rəqəmlərlə şəkillərin əlaqəsini müəyyən etməliyik. Məsələn, ilk təsvirimizə baxsaq, görərik ki, burada ən yuxarıdakı ədəd 9-dur, ortadakı ədəd 5-dir, sondakı ədəd 4-dür. Əgər biz yuxarıdakı ədədə azalan, ortadakı ədədə çıxılan kimi baxsaq, yəni yuxarıdan aşağıya doğru bu təsvirlərimizə baxsaq, 9 çıx 5 bərabərdir 4-ə. Aşağıdakı ədədə əldə etmiş olarıq. İndi ikinci təsvirimizə baxaq. 8-dən 3 çıxırıq, yuxarıdakı ədəddən ortadakı ədədə çıxırıq. Fərqdə 5 alınır, görürük ki, 3-cü ədədimiz 5-dir. 3-cü təsvirimizdə isə azalan məlumdur, 7-yə bərabərdir. Fərq məhçuldur, sualdır. Bir də çıxılan məhçuldur, sualdır. Fərq isə 3-ə bərabərdir. Məhçul çıxılanı tapmaq üçün azalandan, yəni 7-dən fərqi çıxmaq lazımdır. Fərq 3-dür, azalan 7. 7 çıx 3 bərabərdir 4-ə. Deməli, sual bərabərdir 4-ə. 7 çıx 4 bərabərdir 3-ə. Gördüyümüz kimi doğru nəticəni əldə etdik. Bizdən sualın qiyməti soruşulduğu üçün sual da 4-ə bərabərdir. Deməli, doğru cavab C bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla nəşriyyatı, 1-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 37, sual 11. Bu sualımız rəqəm şəkil əlaqələri bölməsinə aiddir. Gördüyümüz kimi bizə 3 ədəd çərpələng şəkli verilmişdir. Və bu çərpələng müxtəlif rənglərdədir. Hər bir rəngin üzərində müəyyən ədədlər verilmişdir. Məsələn, ilk çərpələngimizə baxsaq, görərik ki, burada yuxarıda 2 və 8 ədədləri, aşağıda 2 ədəd 5 verilmişdir. Biz yuxarıdakı ədədlərə bir uyğunluq kimi, aşağıdakı ədədlərə bir uyğunluq kimi baxaq. Yuxarıdakı ədədləri toplayaq. 2 üstə gəl 8 bərabərdir 10. İndi isə aşağıdakı ədədləri, yəni 5 və 5 cəmini tapaq. 5 üstə gəl 5 bərabərdir 10. Gördüyümüz kimi, yuxarıdakı ədədlərin də, aşağıdakı ədədlərin də cəmi qeyd edək. 10-a bərabər oldu. Və bu onlar da bir-birinə bərabərdir. Yəni, yuxarıdakı ədədlərin cəmi ilə aşağıdakı ədədlərin cəmi bir-birinə bərabər olmalıdır. İndi bu qaydanı digər şəkillərimizə ilə tətbiq edib, qaydamızın doğruluğunu yoxlayaq. Yuxarıdakı ədədlər 6 və 3 olduğu üçün 6 üstə gəl 3 cəmini tapaq, 9-a bərabərdir. Aşağıdakı ədədlər 2 və 7-dir, 2 üstə gəl 7 cəmini tapaq və 9-a bərabərdir. Hər 2 cəm 9-a bərabər oldu. Burada da qaydamız doğrudur. Deməli, biz seçdiyimiz üsul doğrudur və biz bu üsulu 3-cü çərpələngimiz ilə tətbiq edə bilərik. Yuxarıdakı ədədlər 5 və 3-dür. 5 üstə gəl 3 bərabərdir 8. Aşağıdakı ədədlərdən biri məhçuldur, biri məlumdur. Yəni, toplananlardan biri məhçuldur. Amma biz bilirik ki, bu toplananların cəmi 8-ə bərabər olmalıdır. Ona görə ki, yuxarıdakı ədədlərin cəmi 8-dir və yuxarıdakı ədədlərin cəmi ilə aşağıdakı ədədlərin cəmi bir-birinə bərabər olmalıdır. Məhçul toplananı tapmaq üçün cəmdən, yəni 8-dən, məlum toplananı 4-ü aşağıdakı ədədi çıxırıq. 8 çıx 4 bərabərdir 4-ə. Deməli, sual bərabərdir 4. İndi isə 4 üstə gəl 4 cəmini tapaq bərabərdir 8. Gördüyümüz kimi 2 toplananımız da 8-ə bərabər oldu. Bizdən sualın qiyməti soruşulurdu. Sual 4-ə bərabər olduğu üçün doğru cavab C bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla nəşriyyatı, 1-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 38, sual 1. Bu sualımız rəqəm şəkil əlaqələri bölməsinə aiddir. Bizə 3 ədəd göy qurşağı təsviri verilmişdir. Göy qurşağının üstündə müəyyən ədədlər təsvir olunmuşdur. Göy qurşağının solunda və sağında da başqa ədədlər, müvafiq ədədlər verilmişdir. Biz göy qurşağının aşağısındakı ədədlərə bir uyğunluq kimi baxıb, onların nəticəsində yuxarıda verilmiş ədədə əldə etməliyik. Məsələn, biz əgər böyük ədədə azalan, digər ədədə çıxılan kimi baxsaq, 6 çıx 1 əməlini yerinə yetirsək, onların fərqində 5 ədədini alarıq ki, bu da göy qurşağının yuxarısındakı ədəddir. Və ya ikinci təsvirdə gördüyümüz kimi 5 və 4 ədədləri göy qurşağının aşağısındadır. Yəni, yenə də
azalan və çıxılan kimi baxaraq 5-4 əməlini yerinə yetirsək, fərqdə 1 əldə edərik ki, göy quşağının üstündəki ədəd 1-dir. Deməli, bizim seçdiyimiz bu üsul doğrudur və biz bunu 3-cü təsvirə də aid edə bilərik. Burada azalan 3, çıxılan 2-dir. 3 çıx 2 bərabərdir 1, sual bərabərdir 1-ə. Deməli, doğru cavab C bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla nəşriyyatı, 1-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 38, sual 2. Bu sualımız rəqəm şəkil əlaqələri bölməsinə aiddir. Bizi 3 ədəd saat təsviri verilmişdir. Bu saatların içərisində və aşağılarında müvafiq ədədlər verilmişdir. Biz aşağıdakı ədədlərə istiqamət üzrə bir uyğunluq kimi baxmalıyıq, yəni hər iki ədəd aşağıda olduğu üçün onlara bir uyğunluq kimi baxıb, onların nəticəsində saatin içərisindəki ədədi əldə etməliyik. Gördüyümüz kimi, bizim ilk ədədlərimiz 3 və 0-dır. Biz bilirik ki, 3-dən 0-ı da çıxsaq 3 alınar, 3-ün üzərinə 0-ı da gəlsək yenə 3 alınar. Ona görə biz ikinci təsvirimizə baxırıq. Buradakı ədədlər fərqlidir, 5 və 1 ədədləridir. Biz bunlara, yəni verilmiş bu ədədlərə, əgər toplananlar kimi baxsaq, bu zaman belə bir əməl meydana çıxar. Bu əməli yerinə yetirək. Yəni bunlar toplananlardır. 5 üstə gəl 1 bərabərdir 6. Gördüyümüz kimi saatın içərisindəki ədədi əldə etdik. Deməli, buradakı əməl toplama əməlidir və biz bu əməli birinci misalımıza da yazırıq. 3 üstə gəl 0 bərabərdir 3. Yenə də saatın içərisindəki ədədi əldə etdik. Belə bir sual meydana çıxır ki, biz 3 çıx 0 və 3 üstə gəl 0 yazsaq yenə də 3 əldə edəcəkdik. Niyə əvvəlcə ikinci təsvirə baxdıq? Ona görə ki, biz əgər bir əməl müəyyən ediriksə, məsələn, ikinci təsvirimizdə toplama əməli varsa, birinci təsvirdə çıxma əməli ola bilməz. Qayda bir ədəd olmalıdır və bu qayda bütün təsvirlərə tətbiq edilə bilməlidir. Əgər birinə tətbiq edilə bilməzsə, deməli seçilmiş qayda doğru deyil. Bizim seçdiyimiz üsul toplama üsuludur. Yəni, aşağıdakı ədədləri toplayırıq, saatin içərisindəki ədədləri əldə edirik. Deməli, 3-cü təsvirimizdə də 1 və 4-ü toplamalıyıq. 1 üstə gəl 4, onların cəmini tapırıq və cəm 5-ə bərabərdirsə, sual da 5-ə bərabər olur. Doğru cavab B bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla nəşriyyatı, 1-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 38, sual 3. Bu sualımız rəqəm şəkil əlaqələri bölməsinə aiddir. Bölmənin də adından göründüyü kimi burada bir şəkil verilir. Şəklin içərisində və kənarlarında rəqəmlər təsvir olunur. Biz rəqəmlərlə şəkillərin əlaqəsini müəyyən etməliyik. Məsələn, görürük ki, bizə 3 papaq təsviri verilmişdir, amma burada ədədlər qarışıq verilmişdir. Biz özümüz üçün bu misalı daha asan üsula gətirməliyik. Çünki biz misalımıza baxsaq, məsələn, təsvir edək ki, burada bunlar xəttləri bildirir. Xəttin yuxarısında və aşağısında ədədlər var. Yəni, biz xəttin aşağısındakı ədədlərə bir uyğunluq kimi baxmalıyıq, yuxarıdakı ədədləri əldə etməliyik. Məsələn, birinci təsvirimizdə aşağı hissədə 4 və 3 ədədlər verilib. Böyük ədəddən kiçik ədədi çıxaq, 4 çıx 3 bərabərdir 1. Gördüyümüz kimi yuxarıdakı ədədi aldıq. İndi bu qaydanı ikinci təsvirimizə də tətbiq edək. Aşağıda 2 ədəd 5 verilib, 5-dən 5-i çıxaq 0, yuxarıdakı ədəd 0-dır. Gördüyümüz kimi misal çox sadədir. Bu qaydanı 3-cü təsvirimizə də tətbiq edərək sualı tapaq. Azalan 7-dir, çıxılan 3-dür. 7 çıx 3 bərabərdir 4-ə. Deməli, bu 2 ədədin fərqi 4 olduğu üçün sual 4-ə bərabərdir. Doğru cavab C bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla nəşriyyatı, 1-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 38, sual 4. Bu sualımız rəqəm şəkil əlaqələri bölməsinə aiddir. Gördüyümüz kimi bizə 3 təsvir verilmişdir və bu təsvirlərdə hər bir hissədə müəyyən ədədlər verilmişdir. Bölmənin də adından göründüyü kimi rəqəmlərlə şəkillərin əlaqəsini müəyyən etməliyik. Təsvirlərin ortasında fərqli rəngdə dairə təsvir olunmuşdur və dairənin içərisində də fərqli rəngdə bir ədəd verilmişdir. Deməli, biz bu fiqurun içərisindəki 4 ədəd, ağ rəngdə verilmiş 4 ədədə bir uyğunluq kimi baxıb, onların nəticəsində dairənin içərisindəki, yəni qara rəngli ədədə əldə etməliyik.
Əgər biz bütün ədədlərə toplanarlar kimi baxsaq, yəni ağ rəngdə verilmiş ədədlərə 0, üstə gəl 4, üstə gəl 5, üstə gəl 1 bərabərdir. 0 üstə gəl 4, 4. 4 üstə gəl 5, üstə gəl 1 bərabərdir. 4 üstə gəl 5, 9. 9 üstə gəl 1 bərabərdir 10. Gördüyümüz kimi dairənin içərisindəki ədədi əldə etdik. İndi bu qaydamızı ikinci təsvirə də tətbiq edək. Görək düzdür, yoxsa yox. Yenə də 5 üstə gəl 4 üstə gəl 0 üstə gəl 0 bərabərdir. 5 üstə gəl 4 bərabər 9. Digər əməlləri hesablamağa ehtiyac yoxdur. Çünki biz bilirik ki, hansı ədədin üzərinə 0 gəlsə, elə həmin ədədin özünü əldə edərik. Burada 2 ədəd 0 var. Yəni 9-un üzərinə 0 gəlsə, elə 9-un özünü əldə edərik. Gördüyümüz kimi dairənin içərisindəki ədəd 9-dur. Deməli, bizim seçdiyimiz bu üsul doğrudur. Yəni kənarlardakı ədədlər toplananlardır, ortadakı ədəd onların cəmidir. İndi isə bu qaydanı 3-cü təsvirimizdəki ədədlərə tətbiq edək və sualın nəyə bərabər olduğunu tapaq. 3 üstə gəl 1 üstə gəl 3 üstə gəl 2 bərabərdir. 3 üstə gəl 1 4, 4 üstə gəl 3 üstə gəl 2 bərabərdir. 4 üstə gəl 3 7, 7 üstə gəl 2 bərabərdir 9-a. Deməli, bu 4 ədədin cəmi 9-dur. Sual bərabərdir 9-a. Doğru cavab B bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla nəşriyyatı, 1-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 38, sual 5. Bu sualımız rəqəm şəkil əlaqələri bölməsinə aiddir. Bizə bir ulduz təsviri verilmişdir. Ulduzun içərisində 3 ədəd, ulduzun kənarında aşağıda 1 ədəd verilmişdir. Bu o deməkdir ki, əgər ulduzun kənarında bir ədəd verilməsəydi, təkcə ulduzun içərisində 3 ədəd verilsəydi, bu zaman biz ulduzun aşağısındakı ədədlərə bir uyğunluq kimi baxardıq istiqamətə görə. Çünki hər iki ədəd aşağıda yerləşib. Onların nəticəsində yuxarıdakı ədədi alardıq. Amma indi vəziyyət başqadır. Çünki ulduzun içərisindəki ədədlərə biz bir uyğunluq kimi baxmalıyıq. Nəticədə ulduzdan kənardakı ədədi əldə etməliyik. Bu nə deməkdir? Məsələn, ulduzun içərisindəki 3 ədədə biz toplanan kimi baxaq. 4, üstə gəl 3, üstə gəl 0 bərabərdir. 3 ədəd toplananımıza 4, üstə gəl 3, 7. Artıq 7-nin üzərinə 0 gəlməyə ehtiyac yoxdur. Çünki biz bilirik ki, hansı ədədin üzərinə 0 gəlsək, həmin ədədin özünü əldə edərik. Yəni, cəmdə biz 7-ni əldə etdik. Və gördüyümüz kimi, ulduzdan kənardakı ədəd 7-dir. İndi bu qaydanı ikinci təsvirimizə aid edək. Yenə də ulduzun içərisindəki ədədləri toplayaq. 5 üstə gəl 1 üstə gəl 2 bərabərdir. 5 üstə gəl 1 6, 6 üstə gəl 2 bərabərdir 8. Gördüyümüz kimi ulduzdan kənardakı ədədi əldə etdik. Deməli, bizim seçdiyimiz bu üsul doğrudur. Çünki həm birinci, həm də ikinci təsvirdə doğruluğu təsdiqləndi. Biz bunu üçüncü təsvirimizə də tətbiq edib sualı tapaq. Ulduzun içərisindəki ədədlərin cəmini tapaq. 2 üstə gəl 2 üstə gəl 5 bərabərdir. 2 üstə gəl 2 4, 4 üstə gəl 5 bərabərdir 9. Deməli, bu 3 ədədin cəmi 9-dursa, sual bərabərdir 9-a. Doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla nəşriyyatı, 1-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 38, sual 6. Bu sualımız rəqəm şəkil əlaqələri bölməsinə aiddir. Gördüyümüz kimi bizə fiqurlar verilmişdir. İç-içə fiqurlar oxdan sağdakı ədədə əlaqələndirilmişdir. Biz bu oxlara bərabərlik kimi də baxa bilərik. Oxların üzərinə bərabərlik işarəsini qeyd edək. Yəni, həm bərabərlik, həm ox burada heç bir önəm kəsb etmir. Sadəcə biz oxdan soldakı fiqurları sağdakı ədədə bərabərləşdirməliyik. Oxdan solda iki fiqur verilir. Fiqurların rəngi heç bir əhəmiyyət kəsb etmir. Sadəcə fiqurların bucaq sayına baxırıq. 6 bucaqlı, 6 bucaqlının içərisində 4 bucaqlı verilib. Biz böyük ədəddən, yəni 6 bucaqlının bucaq sayından içərisindəki fiqurun bucaq sayına 4-ü çıxsaq, 2 əldə edərik. Gördüyümüz kimi, oxdan sağdakı ədəd 2-dir. İndi digər təsvirə baxaq. 4 bucaqlı və onun içərisində 3 bucaqlı verilib. 4 çıx 3 bərabərdir 1. Bu bərabərlik də doğrudur. Deməli, biz böyük fiqurun bucaq sayından kiçik fiqurun bucaq sayını çıxırıq. Nəticədə oxdan sağdakı ədədə əldə edirik. Yenə də fiqurumuz 6 bucaqlı və onun içərisində 3 bucaqlıdır. 6 çıx 3 bərabərdir 3-ə.
oxdan sağdakı ədədi əldə etdik. Deməli, bizim seçdiyimiz bu üsul doğrudur. Nəhayət, bunu sonuncu təsvirimizə də aid edək. 5, 5 bucaqlı verilib və onun içərisində 3 bucaqlı var. 5 çıx 3 bərabərdir 2. Deməli, sual bərabərdir 2-yə. Doğru cavab B bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı, 1-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 39, sual 7. Bu sualımız rəqəm şəkil əlaqələri bölməsinə aiddir. Bizə 3 ədəd təsvir verilmişdir. Gördüyümüz kimi bu göbələk təsvirlərinin hər birinin üzərində bir ədəd verilmişdir. Məsələn, 1-ci təsvirimizdə gördüyümüz kimi göbələklər var. Rənginə görə göbələklər fərqləndirilib, hər birinin üzərində bir ədəd verilib. Deməli, biz bu göbələklərdəki ədədlərə rənglərin müxtəlif olduğu üçün ayrı-ayrı uyğunluq kimi baxmalıyıq. Yəni, əgər iki göbələyin rəngi eyni olsaydı, biz o göbələklərə bir baxardı. Amma burada üç fərqli rəngdə göbələk verilib. Deməli, buradakı uyğunluğu biz özümüz müəyyən etməliyik. Biz əgər birinci və ikinci göbələklərdəki ədədlərə toplananlar kimi baxsaq, 4 üstə gəl 5 bərabərdir 9. Sondakı ədədə əldə edərik. Bu qaydanı digər təsvirədə aid edək. 4 və 4 ədədə verilib, 4 üstə gəl 4 bərabərdir 8. Uyğunluq doğrudur. Yəni, ilk ədədimiz 4 olduğu üçün biz 4-dən başladıq. Əgər biz tərsinə baxsaq, məsələn, 9-dan 5 çıxsaq 4 alarıq, 8-dən 4 çıxsaq 4 alarıq, yəni əks istiqamətdə də baxa bilərik. Sadəcə biz ilk göbələkdən başlayaraq uyğunluqlarımıza nəzər saldıq. Bu qaydanı sonuncu təsvirə də aid edib sualı tapaq. 4 üstə gəl 6 bərabərdir 10, deməli 3-cü göbələyin üstündə 10 ədədi olmalıdır. Doğru cavab C bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı, 1-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 39, sual 8. Bu sualımız rəqəm şəkil əlaqələri bölməsinə aiddir. Gördüyümüz kimi bizə 3 təsvir verilmişdir. Təsvirlərin yuxarısındakı ədədlərə bir uyğunluq kimi baxıb, aşağıdakı ədədə əldə etməliyik. Yəni, rəqəm şəkil əlaqəsi bölməsinə aid olan misallarda çox vaxt bu üsul tətbiq olunur. Yəni, şəkillərin müvafiq hissələrində ədədlər verilir. Biz bu ədədlərə istiqamət üzrə baxmalıyıq. Yəni, təsvirlərin yuxarısındakı ədədlərə bir uyğunluq kimi baxırıq və təsvirin içərisindəki ədədlərə bir uyğunluq kimi baxırıq və təsvirdən kənardakı ədədi əldə edirik. Burada isə uyğunluq bundan ibarətdir ki, yuxarıdakı ədədlərə bir uyğunluq kimi baxıb aşağıdakı ədədi alırıq. Yuxarıdakı ədədlər 2 və 1-dir. Bu ədədləri toplayaq. 2 üstə gəl 1 bərabərdir 3-ə. Aşağıdakı ədədi aldıq. İndi ikinci təsvirdə bunu tətbiq edək. 1 üstə gəl 3 bərabərdir 4. Gördüyümüz kimi bu ədədləri topladıq və onların nəticəsində aşağıdakı ədədi aldıq. Deməli, üsulumuz budur ki, yuxarıdakı ədədləri toplayırıq və onların nəticəsində aşağıdakı ədədi əldə edirik. 3 üstə gəl 2 bərabərdir 5. Deməli, sual bərabərdir 5-ə. Doğru cavab C bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı, 1-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 39, sual 9. Bu sualımız rəqəm şəkil əlaqələri bölməsinə aiddir. Gördüyümüz kimi bizə 3 ədəd kirpi şəkli verilmişdir. Kirpinin üzərində göbələk təsvirləri vardır. Burada əslində misal çox sadədir. Sadəcə kirpinin üzərindəki göbələk təsvirlərinin sayını aşağıda qeyd edirik. Məsələn, ilk kirpimizin üzərində 5 ədəd göbələk təsvir olunub və aşağıdakı ədəd 5-dir. İkinci kirpinin üzərində 3 ədəd göbələk təsvir olunub, aşağıdakı ədəd 3-dür. Yəni, ədədlər göbələyin sayını bildirir. Üçüncü təsvirimizdə kirpinin üzərində 4 ədəd göbələk var. Deməli, sualın yerində 4 ədəd olmalıdır. Doğru cavab B bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı, 1-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 39, sual 10. Bu sualımız rəqəm şəkil əlaqələri bölməsinə aiddir. Bizə 3 ədəd tısbağa təsviri verilmişdir.
Tısbağanın aşağısında 2 ədəd, yuxarısında 1 ədəd təsvir olunmuşdur. Deməli, istiqamətinə görə, yəni yerləşdiyi yerə görə biz aşağıdakı ədədlərə bir uyğunluq kimi baxıb onların nəticəsində yuxarıdakı ədəd əldə etməliyik. İlk tısbağamızın aşağı hissəsində 10 və 2 ədədləri verilmişdir. Əgər biz ona azalan 2-yə çıxılan kimi baxsaq, 10 çıx 2 bərabərdir 8. Onların fərqində 8 ədədini alarıq və görürük ki, tısbağanın yuxarısında 8 ədədi verilib. İndi ikinci təsvirimizə baxaq. Yenə də ədədlərimiz 7 və 3-dür. 7 çıx 3 bərabərdir 4. Gördüyümüz kimi yuxarı hissədəki ədəd 4-dür. Deməli, bizim seçdiyimiz üsul doğrudur. Bu üsulu 3-cü tısbağadakı ədədləri də tətbiq edək. 8 çıx 2 bərabərdir 6. Yəni aşağıdakı ədədlərin fərqi 6-ya bərabər oldu. Deməli sual da bərabərdir 6-ya. Doğru cavab C bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı, 1-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 39, sual 11. Bu sualımız rəqəm şəkil əlaqələri bölməsinə aiddir. Gördüyümüz kimi bizə fiqurlar, fiqurların içərisində ədədlər verilmişdir. Daha sonra oxun sağında bu fiqur və ədədlər müəyyən ədədlərlə əlaqələndirilmişdir. Yəni biz bu oxlara bərabərlik kimi də baxa bilərik. Bərabərliyin sağındakı ədədi əldə etmək üçün müəyyən əməlləri yerinə yetirilməlidir. İlk fiqurumuz 6 bucaqlıdır. Yəni fiqurların rənginə deyil, onların bucaq sayına baxırıq. Fiqurun bucaq sayını qeyd edək. Daha sonra fiqurun bucaq sayından onun içərisindəki ədədi çıxaq. 6 çıx 3 bərabərdir 3-ə. Gördüyümüz kimi çıxma əməli yerinə yetirdikdə 3 ədədini əldə etdik. Deməli, bizə lazım olan əməl çıxma əməli deyil. Bizə lazım olan əməl toplama əməlidir. İndi isə toplama əməlini yerinə yetirək. 6, yəni yenə də fiqurun bucaq sayının üzərinə fiqurun içərisindəki ədədi gələk. 6 üstə gəl 3 bərabərdir 9. Bərabərliyin sağındakı ədədi əldə etdik. Yəni biz özümüz üçün əməli müəyyən etməzdən öncə bütün əməlləri gözdən keçirməliyik. Həm çıxma, həm də toplama əməlini, doğru əməli tətbiq etməliyik. Və bir əməl seçdikdə bunu bütün təsvirlərə tətbiq etməyi bacarmalıyıq. Əgər bir təsvirə tətbiq edilməsə, deməli seçdiyimiz əməl doğru deyil. İkinci təsvirimiz 3 bucaqlıdır. İçərisindəki ədəd 7-dir. 3 üstə gəl 7 bərabərdir 10-a. Fiqurun bucaq sayı da onun içərisindəki ədədi topladıq və oxdan sağdakı ədədi əldə etdik. Bu üsulu 3-cü təsvirimizə də tətbiq edək, sualın nəyə bərabər olduğunu tapaq. Fiqurumuz 4 bucaqlıdır. İçərisindəki ədəd 3-dür. 4 üstə gəl 3 bərabərdir 7-yə. Deməli, sual bərabərdir 7-yə. Doğru cavab C bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı, 1-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 40, sual 1. Bu sualımız rəqəm şəkil əlaqələri bölməsinə aiddir. Gördüyümüz kimi bizə saat təsvirləri verilmişdir. Saatın yuxarısındakı 2 ədədə bir uyğunluq kimi baxmalıyıq. Çünki istiqamət üzrə, yəni onların yerləşdiyi istiqamət eynidir. Onların nəticəsində saatın içərisindəki ədədi əldə etməliyik. Əgər biz yuxarıdakı ədədlərə toplananlar kimi baxsaq, 3 üstə gəl 7 bərabərdir 10. Gördüyümüz kimi saatın içərisindəki ədədi alarıq. İndi bunu ikinci təsvirə də aid edək. 2 üstə gəl 5 bərabərdir 7. Gördüyümüz kimi içərdəki ədəd 7-dir. Yəni bizim əməlimiz toplama əməlidir. Yuxarıdakı ədədləri toplayırıq. Saatın içərisindəki ədədi əldə edirik. 4 üstə gəl 2 6. Deməli sual bərabərdir 6-ya. Doğru cavab C bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı, 1-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 40, sual 2. Bu sualımız rəqəm şəkil əlaqələri bölməsinə aiddir. Bizə gül şəkilləri verilmişdir və bu gülün hər bir tərəfində müəyyən ədədlərin verildiyini görürük. Bir ədəd gülün ən yuxarı hissəsində verilmişdir. Deməli, biz gülün kənarlarındakı ədədlərə bir uyğunluq kimi baxıb, onların nəticəsində yuxarıdakı ədədi əldə etməliyik. İlk çiçək təsvirimizə nəzər salaq. Buradakı kənarda verilən ədədlər 7,
və 2 ədədlərdir. Bu ədədlərə toplananlar kimi baxaq. 7+2 bərabərdir 9. Onların cəminin yuxarıda təsvir olunduğunu gördük. Deməli, kənardakı ədədlərə biz toplananlar kimi baxırıq, nəticədə yuxarıdakı ədədə əldə edirik. İkinci təsvirdə kənardakı ədədlər 2-dir, 2+2 bərabərdir 4. Gördüyümüz kimi onların cəmi 4 ədədidir və gülün yuxarısındakı ədəd 4-dür. İndi isə 3-cü təsvirimizdə bu qaydanı tətbiq edək və sualın nəyə bərabər olduğunu tapaq. 1+5 bərabərdir 6. Deməli, sual bərabərdir 6. Doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı, 1-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 40, sual 3. Bu sualımız rəqəm şəkil əlaqələri bölməsinə aiddir. Gördüyümüz kimi 2 ədəd tərəzi verilmişdir, amma bu misal tarazlıq misal deyil. Yəni, tərəzinin gözlərini tarazlıq halına gətirməməliyik. Sadəcə, burada verilən tərəzi şəkillərində verilmiş ədədlərə, yəni düstura nəzər salıb, ikinci tərəzdəki sualı tapmalıyıq. Birinci tərəzimizdə gördüyümüz kimi tərəzinin gözlərində A və B hərfləri verilmişdir. Aşağıda isə B-A əməli göstərilmişdir. Bu, bizə nümunə üçün verilib. İkinci tərəzimizdə A-nın yerində 4 ədədi var, A bərabərdir 4-ə, B-nin yerində 7 ədədi var, B bərabərdir 7-yə. Deməli, sualın yerində B-A əməli olmalıdır, yəni 7-4 əməli olmalıdır, 7-4 bərabərdir 3-ə. Deməli, sual bərabərdir 3-ə. Doğru cavab B bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı, 1-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 40, sual 4. Bu sualımız rəqəm şəkil əlaqələri bölməsinə aiddir. Bizə 3 ədəd ağac təsviri verilmişdir. Bu ağacın budaqlarında ayrı təsvir, ağacın yuxarı hissəsində başqa bir ədəd verilmişdir. Biz ağacın aşağı hissəsində, yəni budaqlarının yanındakı ədədlərə bir uyğunluq kimi baxmalıyıq. Çünki istiqamət üzrə, yəni yerləşdiyi yerə görə bu ədədlər eyni bir istiqamətdədir. Bu ədədlərə bir istiqamətdə baxıb, onların nəticəsində yuxarı hissədə verilən ədədi almalıyıq. Birinci təsvirimizdə kənarlardakı ədədlər gördüyümüz kimi hər iki tərəfdə 4 ədədidir. Biz bu ədədlərə toplananlar kimi baxsaq, onların cəmini 8 olaraq əldə edərik və gördüyümüz kimi ağacın üstündəki ədəd 8 ədədidir. İndi bu qaydanı biz ikinci təsvirimizə də aid edək və ədədin doğruluğunu yoxlayaq, yəni qaydanın doğruluğunu yoxlayaq. Bu dəfə kənarlardakı ədədlər 2 ədədləridir, 2+2 bərabərdir 4-ə. Gördüyümüz kimi yenə də bu ədədlərə toplananlar kimi baxdıqda yuxarı hissədə verilən ədədi əldə etdik. Deməli, bu seçdiyimiz qayda doğrudur və biz bunu digər təsvirə də aid edə bilərik. Bu təsvirdə kənardakı ədədlər, yəni toplananlar 3-dür. 3+3 bərabərdir 6-ya. Deməli, bu 2 ədədin cəmi 6-ya bərabərdir. Sual bərabərdir 6-ya. Doğru cavab C bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı, 1-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 40, sual 5. Bu sualımız rəqəm şəkil əlaqələri bölməsinə aiddir. Gördüyümüz kimi bizə 3 təsvir verilmişdir. Bu təsvirin yuxarı hissələrində 2 ədəd, aşağı hissəsində isə 1 ədəd verilmişdir. Biz istiqamətinə görə, yəni yuxarıda 2 ədəd yerləşdiyinə görə, biz bu 2 ədədə bir uyğunluq kimi baxmalıyıq. Onların nəticəsində aşağıdakı ədədə əldə etməliyik. Əgər biz şəkillərin yuxarısındakı ədədlərə toplananlar kimi baxsaq, 3+1 əməlini yerinə yetirsək, cəm olaraq 4 ədədini əldə edərik ki, şəklin aşağısında da 4 ədədi mövcuddur. İndi bu qaydanı digər təsvirimizə də tətbiq edək. Burada toplananlar 2 və 3 ədədləridir. 2+3 bərabərdir 5-ə. Gördüyümüz kimi təsvirin aşağısındakı ədəd 5-dir. Yenə bu qaydanı 3-cü təsvirimizə də tətbiq edək, çünki qaydanın doğruluğunu yoxladıq. Artıq 1-ci və 2-ci təsvirdə bu qayda keçərli oldu. Deməli, bunu 3-cü təsvirə də aid etməliyik. 1+2 bərabərdir 3. Deməli, sual bərabərdir 3-ə. Doğru cavab B bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.
Damla Nəşriyyatı, 1-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 40, sual 6. Bu sualımız rəqəm şəkil əlaqələri bölməsinə aiddir. Bizə 3 ədəd təsvir verilmişdir. Bu təsvirdə aşağı hissədə 2 ədəd, yuxarı hissədə 1 ədəd göstərilmişdir. Burada ədədlər qarışıq şəkildə görsənsə də, əslində biz ədədlərin yerləşməsinə nəzər salmalıyıq. Yəni, əgər aşağıda 2 ədəd verilibsə, yəni eyni istiqamətdə yerləşən ədədlərə biz bir uyğunluq kimi baxmalıyıq və bu ədədlərin nəticəsində digər istiqamətdə olan ədədə əldə etməliyik. Məsələn, biz ilk təsvirimizə baxsaq, burada aşağı hissədə 3 və 6 ədədlərinin verildiyini görərik. Biz bu ədədlərə toplananlar kimi baxsaq, 3 üstə 6 bərabərdir 9. Bu ədədlərin cəmində 9 ədədini əldə edərik ki, bu da təsvirin yuxarısındakı ədəddir. İndi bu qaydanı biz digər təsvirlərimizə də tətbiq edək. Məsələn, ikinci təsvirimizdə ədədlər 2 və 5-dir. 2 və 5-in cəmini tapırıq. 2 üstə gəl 5 bərabərdir 7. Gördüyümüz kimi təsvirin yuxarısındakı ədəd yenə də doğrudur. Yəni, aşağıdakı 2 ədədin cəmi yuxarıda təsvir olunub. Deməli, biz üçüncü təsvirimizdə də aşağıdakı ədədlərə toplananlar kimi baxmalıyıq. 5 üstə gəl 3 bərabərdir 8-ə. Sual bərabərdir 8. Doğru cavab C bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı, 1-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 41, sual 7. Bu sualımız rəqəm şəkil əlaqələri bölməsinə aiddir. Bizə 3 ədəd təsvir verilmişdir. Bu təsvirlərin yuxarı hissəsində 3 ədəd, aşağı hissəsində 1 ədəd göstərilmişdir. Biz bu misala iki cür yanaşa bilərik. Əvvəlcə birinci üsulu sizə təqdim edirəm. Birinci üsul nədən ibarətdir? Birinci üsul bundan ibarətdir ki, biz ədədlərə istiqamət üzrə baxmalıyıq. Yəni, bu nə deməkdir? Qeyd etdiyim kimi, təsvirin yuxarısında 3 ədəd verilmişdir. Yəni, biz gəlin bu 3 ədədə bir uyğunluq kimi baxaq. Məsələn, ilk ədəddən ikincini çıxıb, digərini üstünə gələk. Yəni, 2 çıx 2, üstə gəl 4, bərabərdir. 2 çıx 2, bərabərdir 0, 0 üstə gəl 4, bərabərdir 4-ə. Yəni, ilk ədəddən ikincini çıxıb, üçüncünü topladıqda aşağıdakı ədədi alırıq. İndi bu qaydanı ikinci təsvirimizə aid edək. Yenə də 5 çıx 4, üstə gəl 1. Hesablayaq. 5 çıx 4, üstə gəl 3, bərabərdir 5 çıx 4, 1, 1 üstə gəl 3, bərabərdir 4-ə. Gördüyümüz kimi, yenə də nəticə doğru oldu. İndi bunu üçüncü təsvirimizə aid edək. 3 çıx 2, üstə gəl 1. 3 çıx 2, üstə gəl 1, bərabərdir 3 çıx 2, bərabərdir 1, 1 üstə gəl 1, bərabərdir 2. Yəni, sual bərabərdir 2-yə. Biz artıq doğru cavabı tapdıq. Amma, əgər bu üsul sizə çətin gəlirsə, bu misalın başqa bir üsulu da var. Bəs bu üsul nədən ibarətdir? Birinci üsulda biz yuxarıdakı ədədlərə bir uyğunluq kimi baxdıq və nəticədə aşağıdakı ədədi aldıq. Amma ikinci üsulda biz ədədlərimizə çarpaz istiqamətdə baxırıq. Yəni, bu nə deməkdir? Məsələn, çəkdiyim oxun istiqamətində biz ədədlərə baxsaq, yuxarıdakı, aşağıdakı ədədlərə bir uyğunluq kimi baxaq, yanlardakı ədədlərə bir uyğunluq kimi. Məsələn, yuxarı və aşağıdakı ədədi toplayaq. 2 üstə gəl 4, bərabərdir 6. İndi kənarlardakı ədədləri toplayaq. Yenə də 2 üstə gəl 4, bərabərdir 6. 6, 6-ya bərabərdir. Yəni, yuxarıdakı, aşağıdakı ədədin cəmi, kənarlardakı ədədin cəminə bərabər olur. İndi bu qaydanı digər təsvirlərə də aid edək. Məsələn, ikinci təsvirimizdə yuxarıda və aşağıda 4 ədədi verilib, 4 üstə gəl 4 bərabərdir 8-ə, kənarlarda isə 5 və 3 ədədləri verilib. 5 üstə gəl 3 bərabərdir 8-ə, 8 bərabərdir 8-ə. İndi isə bu qaydanı 3-cü təsvirimizə də tətbiq edək. Bu dəfə kənarlardakı ədədlər məlum olduğu üçün birinci onların cəmini tapaq. 3 üstə gəl 1 bərabərdir 4-ə. Deməli, indi yuxarıdakı və aşağıdakı ədədin biz cəmini tapmalıyıq. Amma aşağıdakı ədədi məhçul kimi düşünək. Çünki biz bu ədədin, yəni 2 olduğunu bilmirik. Yəni, təsvir edək ki, birinci üsulu tətbiq etməmişik, birbaşa ikinci üsulu tətbiq edirik. Bu zaman bilirik ki, cəm 4-ə bərabərdir. Çünki kənarlardakı ədədən cəmi 4-dür. Məlum toplananımız 2-dir.
Biz məhcul toplananı tapmalıyıq. Məhcul toplananı tapmaq üçün cəmdən məlum toplananı çıxırıq. 4 çıxı 2 bərabərdir 2-yə. Gördüyümüz kimi yenə də sualın 2-yə bərabər olduğunu tapdıq. Hər iki üsulu tətbiq etsək, nəticə doğru olur. Hansı üsul sizə asandırsa, bu üsulu tətbiq edə bilərsiniz. Deməli, sual bərabərdir 2, doğru cavab B bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı, 1-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 41, sual 8. Bu sualımız rəqəm şəkil əlaqələri bölməsinə aiddir. Bizə 3 ədəd təsvir verilmişdir. Bu təsvirin daxilində 1 ədəd, kənarlarında 2 ədəd göstərilmişdir. Biz kənardakı ədədlərə bir uyğunluq kimi baxıb, onların nəticəsində təsvirin içərisindəki ədədə əldə etməliyik. İlk təsvirimizdə kənardakı ədədlər 2 və 9 ədədlərdir. Biz böyük ədəddən kiçik ədədi çıxsaq, 9 çıx 2 əməlini yerinə yetirsək, fərqli 7 ədədini əldə edərik və görürük ki, təsvirin içərisindəki ədəd 7-dir. İndi ikinci təsvirdəki ədədlərə bu qaydanı tətbiq edək. Yenə də sağdakı ədəddən, böyük ədəddən kiçik ədədi çıxaq, fərqli 3 ədədini əldə etdik, təsvirin içərisindəki ədəd 3-dür. Deməli, seçdiyimiz qayda hər iki təsvirdə tətbiq edildi və doğruluğu təsdiqləndi. İndi isə bu qaydanı üçüncü təsvirimizə tətbiq edək. Bu dəfə kənarlardakı ədədlər 4 və 5 ədədlərdir. Biz böyük ədəddən kiçik ədədi çıxaq, 5 çıx 4 bərabərdir 1-ə. Deməli, sualın yerində 1 ədədini yazmalıyıq. Doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı, 1-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 41, sual 9. Bu sualımız rəqəm şəkil əlaqələri bölməsinə aiddir. Bizə 3 ədəd təsvir verilmişdir. Bu təsvirin yuxarı hissəsində 2 ədəd, içərisində 1 ədəd verilmişdir. İstiqamətinə görə, yəni yerləşdiyi mövqəyə görə biz yuxarıdakı ədədlərə bir istiqamətdə baxmalıyıq və bu ədədlərin nəticəsində şəklin üstündəki, yəni üzərindəki ədədi əldə etməliyik. Əgər biz yuxarıdakı ədədlərə azalan və çıxılan kimi baxsaq, yəni 10 çıx 3 əməlini yerinə yetirsək, 10 çıx 3 bərabərdir 7-yə. Təsvirin içərisindəki ədədi əldə edərik. İkinci təsvirdə bu əməl 9 çıx 4 şəklində olacaq. Fərqdə 5 ədədini əldə etdik və görürük ki, təsvirin içərisindəki ədəd 5 ədədidir. Hər iki təsvirdə qaydamız tətbiq edildi və doğruluğu yoxlanıldı. Deməli, biz bunu üçüncü təsvirə də aid edək və sualın nəyə bərabər olduğunu tapaq. Üçüncü təsvirdəki ədədlər 7 və 2 ədədlərdir. 7 çıx 2 bərabərdir 5. Deməli, sual bərabərdir 5-ə. Doğru cavab B bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı, 1-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 41, sual 10. Bu sualımız rəqəm şəkil əlaqələri bölməsinə aiddir. Bizə 3 təsvir təqdim olunmuşdur. Bu təsvirin üzərində, yəni yuxarı hissəsində 3 ədəd verilmişdir. İçərisində isə 1 ədəd verilmişdir. Bu 3 ədəd yuxarı hissədə yerləşdiyi üçün biz bu 3 ədədə bir uyğunluq kimi baxmalıyıq. Və bu uyğunluğun nəticəsində təsvirin içərisindəki ədədə əldə etməliyik. Biz bu ədədlərə toplananlar kimi baxaq. Və bu əməli yerinə yetirək. 3 çıx 1, üstə gəl 2 bərabərdir. 3 üstə gəl 1 bərabərdir 4, 4 üstə gəl 2 bərabərdir 6. Gördüyümüz kimi şəklin içərisindəki ədədi aldıq. İndi ikinci təsvirimizdə də bu qaydanı tətbiq edib doğruluğunu yoxlayaq. 3 üstə gəl 2, üstə gəl 3 bərabərdir 3 üstə gəl 2, 5, 5 üstə gəl 3 bərabərdir 8. Yenə də qaydamız doğru oldu. Deməli, biz bu qaydanı üçüncü təsvirimizə də tətbiq edə bilərik. 4 üstə gəl 2 üstə gəl 3 bərabərdir. 4 üstə gəl 2 6, 6 üstə gəl 3 bərabərdir 9-a. Sual bərabərdir 9, doğru cavab B bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı, 1-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 41, sual 11. Bu sualımız rəqəm şəkil əlaqələri bölməsinə aiddir. Gördüyümüz kimi bizə 3 əməl təqdim olunmuşdur, amma bu əməldə toplananlar ədədlərlə deyil, fiqurlarla göstərilmişdir. Təbii ki, biz fiqurları toplaya bilmədiyimizə görə bu fiqurları ədədlərə çevirməliyik.
Fiqurlarla ədədlərin əlaqəsi bundan ibarətdir ki, məsələn, ilk fiqurumuz gördüyümüz kimi birinci əməlimizdəki ilk fiqur 5 bucaqlıdır. Yəni biz burada 5 ədədini yazaq. İkinci fiqur isə 3 bucaqlıdır. Fiqurların bucaq sayına görə bu fiqurları ədədə çevirdik. İndi isə aldığımız ədədləri toplayaq. 5 üstə gəl 3 bərabərdir 8. Gördüyümüz kimi bərabərliyimiz doğru oldu. İndi ikinci əməlimizə baxaq. Buradakı fiqur 6 bucaqlı olduğu üçün buraya 6 ədədini yazırıq. İkinci fiqur 4 bucaqlı olduğu üçün 4 ədədini yazırıq. 6 üstə gəl 4 bərabərdir 10-a. Və nəhayət bu qaydanı 3-cü sətrimizdəki əmələ tətbiq edək və sualın nəyə bərabər olduğunu tapaq. İlk fiqurumuz 4 bucaqlıdır, ikinci fiqurumuz 3 bucaqlıdır. 4 üstə gəl 3 bərabərdir 7, deməli sual bərabərdir 7-yə. Doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.